Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir neçə gün əvvəl öpüşmə görüntüləri ilə gündəm yaradan Niyam Salami və Aynur Dadaşovadan xəbər var. Son xəbər azın məlumatına görə Niyam Salami efirlərin birində evlənəcəkləri tarixi açıqlayıb. O, evlənmək barədə fikirlərinin olduğunu bildirib qaramızda sevgi münasibəti var, yalan danışa bilmərəm. Artıq razılıq olunub. Yay aylarında açıq havada toy olacaq Allah xoşbəxt eləsin. Amin, amin, amin.